Neftçala rayonunda yetkinlik yaşına çatmayan qıza qarşı baş verən zorakılıq hadisəsi ilə bağlı yayılan məlumatlar rayonun prokurorluq və polis orqanlarında tam və hər tərəfli araşdırılıb. APA-nın xəbərinə görə bu barədə Baş Prokurorluğun və Daxili İşlər Nazirliyinin mətbuat xidmətlərinin birgə məlumatında bildirilir. Aparılan araşdırmalarda müəyyən olunub ki, 2018-ci ilin mart ayında rayonun Mirqurbanlı kənd sakini 59 yaşlı şəxs qohumu olan az yaşlı qıza cinsi təcavüz edib. Qeyd olunan hərəkətlərdə 16 yaşına çatmayan şəxslə cinsi əlaqada olma və ya seksual xarakterli digər hərəkətlərin tərkib əlamətləri olduğundan fakta görə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 152.1-ci maddəsi ilə cinayət işi başlayıb. Zəruri istintaq hərəkətləri davam etdirilir. Cinayət əməlində təqsirləndirilən şəxsin barəsində rayon məhkəməsinin qərarı ilə 3 aylıq həbs qəti imkan tədbiri seçilib.